Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Toylardan birində əməkdar artist Nigar Şabanova ilə aparıcı Zaur Kemal'ın sözü çəp gəlib. Global Net Titul Aza istinadən xəbər verir ki, vəziyyət o həddə çatıb ki, aparıcı ilə müğənni söz davasına çıxıblar. Buna səbəb Zaur Kemal'ın 40 dəqiqədən çox vaxtını gözləyən Nigara söz vermək əvəzinə sonradan məclisə təşrif buyuran başqa bir xanım ifacını səhnəyə dəvət etməsi olub. Aparıcının bu addımı əməkdar artisti özündən çıxarıb.